Yarat müasir incəsənət məkanının gənc rəssamlarının daxili yuruldu adlı duet sərgisi keçirilib. Leyla Qabulova və Murad Vəliyevin əsərlərinin nümayiş olunduğu bu sərginin məqsədi ego, ictimai qınaq, ikiyüzlülük, kollektiv və fərdi travmaları qabartmaqdır. Sərginin kuratoru Zəhra Məmmədova deyir ki, sərgilənən əsərlərin hər biri ipdən hazırlanıb. Sərgidə gənc rəssamların özünə axtarışları, materiallarla eksperimentləri göstərilib, multimedia installasiya, qarışıq texnikada hazırlanan əsərlər nümayiş olunub. Rəssamlar əslində ikisi də incəsənət təhsili olmayan yaradıcı şəxslərdir. Hər ikisi müxtəlif eksperimentlər edir və maraqlısı budur ki, iplə işləyirlər, ip materialları ilə. Sərgi dönəmi haradasa bir neçə ay biz intensiv şəkildə bir yerdə işlədik. 2 aydan çox davam edəcək sərgidə rəssamlar Leyla Qabulova və Murad Vəliyevin əsərləri 2 ayrı mərtəbədə izləyicilərə təqdim edilib. Sərgidə böyük bir akvariumun içərisində rəssam özü eksponat kimi dayanıb. Performansım isə bütün bu çərçivələrin içində, bütün bu travmaların yaranan, bütün bu post pandemiyadan sonra və müharibədən də əlavsız sonra yaranan problemlərdən cəmiyyətin bir növ məni necə sıxması və mənə olan negativ təsirini göstərmək istəyirdim ki, istədiyimə də nail oldum məncə. İnsanların həqiqətən üzündə çox böyük təbəssüm və hamı çox gözəl vaxt keçirirdi. Mən isə içəridə tam tərsi və insanlara biraz dəstuçat eləmək istəyirdim ki, onlar da məni hiss eləsinlər və biraz daha open-minded olmağa cəhd eləsinlər. Türkan Bəşir, Amerikanın səsi üçün.